Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Rabbi şahli sadri ve yessir li emri ve hlul min lisani yefkahu qavli. Allahümme allimna ma yenfa'una ve fa'na bima allamtana ve zidna ilmu ba'd. Aziz kardeşler, Şeyh Nasır Səmərqəndi rahimehullahın qəflətdə olanlara xatırlama kitabının tədrisinə davam edirik. 39-cu mövzuda Şeyh Zilhiccənin 10 gününün fəziləti barədə danışır və ilk gətirdiyi hədis Peyğəmbər sallallahu aleyhi və səlləmin İbn Abbasdan gələn hədisidir ki, Rasulullah sallallahu aleyhi və səlləm buyurur ki, "Mə min əyyəmin əl-əməlu salihu fiyhə əhəbbu ilallahi teala min hədihil əyyəm." Yəni əyyəmül aşr. Deyir ki, elə bir gün il ərzində elə bir günlər yoxdur ki, o günlərdə edilən əməllər bu 10 gündə, yəni Zilhiccənin 10 günündə edilən əməllər qədər Allaha sevimli olsun. Yəni Allaha ən sevimli əməllər nə zaman edilən əməllərdir? Zilhiccənin ilk 10 günündə edilən əməllərdir. Sahabələr soruşur ki, ya Rasulallah, "Vələl cihad fi səbilillah?" Hətta Allah yolunda cihad etməkdən də mi üstündür o günlərdə edilən əməllər? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Vələl cihad fi səbilillah illə raculun xaraca bi nəfsihi və malihi fələm yarci min zəlikə bi şey." Bəli deyir, hətta Allah yoluna cihad eləməkdən də üstündür. Yalnız o mücahid istisnadır ki, o mücahiddən üstün deyil ki, o mücahid Allah yolunda cihada canı ilə və malı ilə çıxır. Həm özü malını xərcləyir və gedir, nə malı qayıdır, nə canı qayıdır. Yəni şəhid olur, bircə ondan üstün deyil. Zilhiccənin ilk 10 günündə edilən istənilən əməl, zikir, dua, sədəqə, istənilən əməl, istənilən başqa vaxtı edilən əməllərdən üstündür. Bir də tək hansı əməldən üstün deyil, o mücahiddən üstün deyil ki, mücahid malı və canı ilə cihada gedir və oradan heç nə ilə qayıtmır. Tək ondan üstün deyil. Yəni bu da göstərir ki, bu 10 gün, Zilhiccənin ilk 10 gününün fəzilətindən xəbər verir. Həmçinin bəzi təfsirçilərdir ki, "Vələyəlin aşr", and olsun 10 gecəyə. O ayənin təfsirində müxtəlif rəylər var. Bəziləri Ramazanın son 10 gecəsini, bəziləri də Zilhiccənin ilk 10 günü olduğunu bizə deyiblər. Və həmçinin Zilhiccənin ilk 10 günü elə bir günlərdir ki, o günlərdə insan İslamın 5 rükününü cəm edə bilir. İslamın 5 rükününü tək insan cəm etməsi mümkün olan nədir? Zilhiccənin ilk 10 günüdür. Həcc o günlərdə olur. İlin istənilən vaxtında sən həcc edə bilməzsən. Ümrə edə bilərsən, lakin həcc edə bilməzsən. Və bu da o günlərin hörmətindən, əzəmətindən bizə xəbər verir. Həm əzəmətli günlərdir, üstəlik də haram olan bir aydır. Zilhiccə ayı Allahın haram etdiyi 4 aydan biridir. Və o günlərdə Peyğəmbər sallallahu aleyhi və səlləmin bu sözünə görə, ona görə alimlər deyir ki, məsələn, sual verir. Bizim Şeyx İbn Hüseymin rahimehullah deyir ki, məsələn, Ramazanın axır 10 günündə verilən sədəqə mi üstündür, Zilhiccənin ilk 10 günündə verilən sədəqə mi? Cavab odur ki, Zilhiccənin ilk 10 günündə verilən sədəqə Ramazanın axır 10 günündə verilən sədəqədən üstündür. Sadəcə olaraq cəm etməyi necə cəm edirlər? Deyirlər ki, Ramazanın axır 10 günün gecələrində də Qədr gecəsi var. Deyirlər ki, gecələrə qalanda Ramazanın axır gecə baxımından axır 10 gecəsi əfzəldir. Gündüzlər baxımından isə Zilhiccənin ilk 10 gününün gündüzləri əfzəldir. Yəni, bəzi insanlar bilir ki, məsələn, Ramazanda biz o məsələdə danışmışıq, zəkat məsələsində danışmışıq, istər bu kitabda, istər digər məsələlərdə ki, bəziləri zənn edir ki, zəkat nə vaxt, yəni ki, Ramazanda çıxartmaq lazımdır. Xeyr, elə bir şey yoxdur, demişik ki, zəkat hər kəsin öz nisabı var. Zəkatın vaxtı nə zaman gəlir, sən o zaman zəkatını çıxartman lazımdır. Yəni bunu illa da Ramazana gecikdirmək deyən bir şey yoxdur. Yəni əgər sən fəzilət, bəziləri bunu fəzilət axtarır deyə edirlər. Yəni fəzilətə qalsa, yəni zəkatın çıxarılmasına və ya bu şeyə qalsa, ən əfzəl vaxt Ramazandan da üstün vaxt nədir? Zilhiccənin ilk 10 günüdür. Əgər sən elə gecikdirməyə, yaxud elə məsələn dənkləşdirmək istəyirsənsə, biz deyir ki, əslində dəqiqləşdirmək bu əməli etmə. Nə zaman vaxtıdır, o zaman elə. Bu fəzilətli günlərdə, istər Ramazanda olsun, istər Zilhiccənin ilk günündə, 10 günündə olsun, bu zamanlarda sədəqəni çoxalt. Lakin elə sən deyirsən ki, mən yox, o
o səviyyəyə çatmamışam ki, yəni sədəqə verib, yalnız zəkatla kifayətlənən və malı sevən insanlardanam. Hələ sədəqə verə bilmirəm, zəkatımı verirəm və mal istəyirəm də onu fəzilətli vaxtda verim. Deyirik ki, o zaman Zilhiccənin ilk 10 günündə verilən zəkat Ramazanda verilən zəkatdan üstündür. Ondan üstündür. Tabii ki, bunu da gecikdirərək Zilhiccənin 10 gününə çatmaq olmaz. Tezləşdirərək ola bilər. Məsələn, deyək ki, sən zəkatı Ramazanda çıxardırsan. İndi sən istəyirsən ki, bu söhbəti eşidəndən sonra, bu az öncə oxuduğumuz hədisi eşidəndən sonra istəyirsən ki, zəkatı nə vaxt çıxardasan? Zilhiccədə çıxardasan. Sən bu il Ramazanda çıxartdın. Gələn il Zilhiccədə çıxarda bilməzsən. Çünki sənin artıq nisabın Ramazandır. Zilhiccə ilə Ramazan arasında Şavval var, Zilqədə var, Zilhiccə. 2 ay 10 gün təxminən bir vaxt olacaq. 3 aya yaxın vaxt olacaq. Zəkatı 3 ay gecikdirmək bu haramdır. Sən savab qazanmaq istəyəcəksən, harama düşəcəksən. Çıxış yolu nədir? Tezləşdirmək. Ramazanda çıxartdın. Gələn il məsələn 1 ay, 2 ay tez çıxardırsan, ki, Şabanda, ya Rəcəbdə çıxardırsan bu il. Sonra ondan sonraki ay məsələn Cəmadəl Ulədə, ya Cəmadəl Sənidə çıxardırsan. Ondan sonraki il Rabiül Əvvəl, ondan sonra məsələn Məhərrəmdə, ondan sonra gətirirsən, hər il 11 aydan bir zəkat çıxardırsan. Tez çıxartmaq, 11 aydan, 10 aydan bir zəkatını çıxardırsan ki, 4-5 ildən sonra neynəyəsən? Sən gəlib Zilhiccənin 10 gününə çatasan. Əgər savab istəyirsən. Amma yenə də deyirik, əfzəl olan nədir? Vaxtın sənin nə vaxtsa o vaxt çıxartmaqdır. Əfzəl olan budur. Sonra şeyx başqa bir hədisi gətirir. O da deyir ki, Cabir ibn Abdullah radiyallahu anhümədən gələn hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allaha ən sevimli günlər və ən əfzəl günlər Zilhiccənin bu 10 günüdür. Yəni bu günlərdən Allaha daha sevimli, Allah qatında daha əfzəl, bu 10 gündən daha əfzəli yoxdur. Və hətta soruşurlar, ya Rasulullah, Allah yoluna cihad eləməkdən dəmi? Deyir ki, hətta Allah yoluna cihad eləməkdən də yalnız o insan ki, miniyini cihadda qoyar və üzü də torpağa dəyər. Yəni bu yolda şəhid olar. Bircə ondan əfzəl deyil. Və bu da göstərir ki, bu günlərin nə qədər Allah qatında üstün olduğunu bizə xəbər verir. Həmçinin İbn Ömər radiyallahu anhdan gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, başqa bir hədisdə buyurur ki, Allah qatında Allaha ən sevimli olan bu 10 gündən başqa bir gün yoxdur. Yəni, Allaha ən sevimli gün bu 10 gündür. Zilhiccənin 10 günüdür və Allah qatında ən əzəmətli günlər də bu günlərdir. Və bu gün fəəksiru fiyhə ət-təkbir və təhmid və təhlil. Bu günlərdə deyir, təkbiri Allaha, bu təkbirlər ki var, mütləq təkbirlər deyirik. Onları çoxaldın. Allahu Akbar, Allahu Akbar, la ilahe illallah, Allahu Akbar, Allahu Akbar və lillahil hamd. Bu 10 gündə bunu çoxaldın. Eyni zamanda təhmid, Allah azə və cəllə həmd etmək, elhamdülillah kəlməsini çoxaldın. Həmçinin təhlil, la ilahe illallahı çoxaldın. Bu 10 gündə Rasulullah sallallahu aleyhi ve sellem tövsiyə edir ki, bu zikirləri çoxaldın. İbn Ömər radiyallahu anhdan gəlir ki, o deyir, kənə yukəbbiru fi cəmi əyyəmil aşr, alə firashihi və məclisihi. İbn Ömər radiyallahu anhına deyir, bu 10 günün hamısında deyir, daima təkbir gətirərdi. İstər yatağına girəndə, hətta məclisdə oturanda da bu günlərdə təkbirləri söyləyərdi. Hətta gəlib ki, o bazara gedərdi, insanları təkbir gətirərdi. İnsanlar da onun təkbirinə qoşulub 10 gündə təkbir gətirərdilər. Həmçinin Ata ibn Əbi Rabahdan gəlir ki, o deyir, yollarda və bazarlarda gedib təkbir gətirərdi. İnsanlar da onun təkbirinə qoşulardı. Sonra Səid ibn Cübeyr rahiməhullahdan gəlir ki, həmçinin Abdurrahman ibn Əbi Leylədən deyir ki, Əbu Ziyad deyir ki, mən deyir ki, Səid ibn Cübeyr, Abdurrahman ibn Əbi Leylə və eyni zamanda müsəlmanların fəqihlərindən gördüklərimiz deyir, bayram günü və təşrik günləri deyir, Allahu Akbar, Allahu Akbar, la ilahe illallah, Allahu Akbar, Allahu Akbar və lillahil hamd deyərdilər. Bu zikri çox hallardılar. Cəfər ibn Süleyman rahimehullah deyir ki, Səbit el-Bunanini gördüm. Səbit el-Bunani Ənəs radiyallahu anhunun tələbələrindən dediyi ki, 10 gündə Zilhiccənin 10 günü daxil olanda hədis eləməyi, hədis rəvayət eləməyi, dərs keçməyi dayandırardı.
yəni zikr məclislərini, dərslərini dayandırardı və deyərdi ki, Allahu Akbar, Allahu Akbar, la ilahe illallah, Allahu Akbar, Allahu Akbar və lillahilhamd. Və deyərdi ki, bu günlər zikr günləridir. İnsanlar bizdən öncəkilər, yəni kimi qəsiri səhabələr belə edərdilər. Və həmçinin bu əsəri rəvayət edən Cəfər bin Süleyman deyir ki, Məlik bin Dinarı da gördüm, o da belə edərdi. Yəni Zilhiccənin 10 günü daxil olanda dərsləri saxlayardılar, yalnız bu zikirləri çoxaldardılar. Nasır Səmərqənd rahimehullah buyurur ki, kim bu günlərdə təkbir gətirərsə, yəni öz sakit şəkildə təkbirdə bu əfzəldir. Amma səsini qaldırıb və bununla şəriəti izhar etmək istəyərsə ki, insanlar da ona uysunlar, burada da heç bir problem yoxdur. Çünki bu da nədir? Sələfdən varid olmuş bir feildir. Yəni, soruşacaqsınız ki, hansı əfzəldir? Yəni, o təkbirləri 10 gündə sakit səsinə özümüz mü deyək? Yoxsa məsələn, qışqıra-qışqıra yollarda, küçələrdəmi? Bu insanlar bu hala qayıdır. Bir toplumun içində sən bilirsən ki, məsəl üçün, qardaşların içində məscidə gəldin, bu təkbir edirsən, onlara xatırladırsan, onlar da sənin təkbir edəcəklər ki, sən nə təkbir edirsən? Nədir? Və sənə uyacaqlar, sünnəni ihya etmiş olacaqsan, şəriəti diriltmiş olacaqsan, və bu gözəldir. Amma məsələn, bir topluma getdin, məsəl üçün, bazara getdin, buranın bazarlarında təsəvvür elə, qışqıra-qışqıra Allahu Akbar, Allahu Akbar deyirsən, cəmaat nə fikirləşəcək? Deyəcək ki, bunun başı xarab olub. Hə? Yəni, başa düşməyən bir toplumun içində sünnə nədir? Anlamayan, hansı ki, dindən xəbər olmayan bir toplumun içində bunu edəsi deyilsən, o zaman sakit səsinə öz nəfsində zikr edəcəksən. Allahdan istəyirəm ki, biz eşidib faydalanlardan eləsin, eşidib yaxşıdan tabi olanlardan eləsin. Subhanakallahumma bihamdik, şədən la ilaha illə əntə, estəğfiruka və etûbü ileyk.